Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Bu gün sizə Masazır qəsəbəsində mərkəzi yolun tam yaxınlığında, Şok Marketin yaxınlığında yerləşən 3 otaqdan ibarət 6 qaraj tip həyət evi təqdim edirik dəyərli izləyicilər. Evin həyətinə maşın sərbəst şəkildə daxil olur. Belə bir həyət yanı sahəsi var. Çox təcili olaraq evimiz satılır dəyərli izləyicilər. Evin bu hissəsində qaraj hissəsidir. Altda belə bir köməkçi otaqlar var. Kuxna mebeli yığılıb bu hissədə. Hündürlüyü normaldır. Bu hissədə maşın daxil olan qaraj hissəsidir dəyərli izləyicilər. Müvəqqəti bağlanılıb. Burada isə belə bir kladovka kimi yer nəzərdə tutulub. Dəyərli izləyicilər, mərkəzi yolun tam yaxınlığındadır. Qaz, su, işıq daimidir. Kanalizasiya, mərkəzi kanalizasiya sistemidir. Ev çox ideal bir yerdə yerləşir. Sənəd paket kupçadır, ipotekaya tam yararlı bir evdir. Ən əsası mərkəzi yolun kənarındadır. Bu hissədə evimizdə dəhlizdir. Dəhliz vasitəsilə otaqlar paylanılır. Sol hissədə yerləşir qonaq otağımız, çox geniş normal ölçülərə malikdir. Pəncərəsi evin öz həyətinə baxır. Burada hamam otağıdır. Tam təchizatdır. Bu hissədə yataq otağıdır. Kombisinə kimi var. Radiatorlar da hər biri qoyulubdur. Burada belə bir yataq otağıdır. Və burada evimizin mətbəx hissəsi yerləşir. Dəyərli izləyicilər, ətraflı məlumat almaq üçün 070 653 83 53 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Videonu izlədiyiniz üçün hər birinizə təşəkkür edirik. Qiymət 78 min manatdır.